1991-ci ildə anadan olub, dekabrın 25-i, çox fağır uşaq olub, sakit. Amina Mecrub olub. Dərslərin yaxşı oxumasa da, hörmət qazanıb, çox sakit idi. Amma öbür qardaşı yox, öbür nafinci. Mehriban olub hamı. Elə əskəriyə gedəndə də bu ikinci dəfə cəbhə, dava başlayanda da komandirlə atası danışdı. Dedi, biz hələ belə uşaq görməmişik tərbiyəli. Nə deyirdin, deyirdi başçı, yox sözü, heç vaxt olmaq, heç uşaqlıqdan olmamanda. Yaxşı uşaq olub. İniş illəri, 2000-dənə bayraq taxtı evin yuxarısına. Sonra külək əydi, getdi, çıxartdı, deyirdi, lalə, hara salım, hemən bu bayrağı. Həvəslənmişdi. Elə çağırılmamışdan qabaq da deyirdi ki, gedim vayeni, gedim işləyim. Dedim ki, o virus qutarsın, elə bir vəh gəldi. Virus qutarsın, sonra əli gedərsən də, onsuz da indi hər yer bağlıdır. Hə, yaxşı, bu işləyim. Da elə oldu ki, çağırdılar, getdi. Elə getdi ki, kəpənə yürüsdü da, heç kəpənə elə tez uçmur. Xocavənddə şəhid olub. Adruddan keçiblər Xocavənddə, orada şəhid olub. Füzuli deyirsən, Zəngilan da var. 3-4 rayonda belə 3-4 rayon, amma kəndlərində vuruşub. 17-si danışdı, mənlə, xalası ilə danışıb, iş yoldaşları ilə danışıb oğlanla, qadınla, xalası oğlu ilə. Elə bir vəh gəlmişdi ona, hamı ilə danışıb. Şəhid olanda mənim toy günüm idi, 30 illiyimiz idi. Mən səhər-səhər çıxdım, gördüm ki, qarğalar uçur, bir 200-dən çox evin üstündə bir rəqs eləyirlər. Dedim amı atasına, biz bu nə qarğadır, belə vəhəməli də birinci dəfə idi o, elə qarğanın uçmağı, rəqs eləyirdilər. 20-si olub, elə şəhiddik. 21-i mən gecə gördüm əlini yuxuda, əli deyan baxırdı, əlini yerini düzəltirdim. Dedim, əli, paltalarını çıxar, yum. Erməni gülləsinə, demiş ki, mındar ermənilərin gülləsinə gəlib, mən deyirəm, çıxar, yum sən paltalarını. Əli də deyan baxır, heç dedi mənim. Sabahsı da elə rahat idim, elə rahat, heç elə rahat olmamışdım. Saat 3-ə işləmiş gəldilər, dedilər ki, biz hər şəhid olub. Onu da bastıranda 2 saat sonra gətirdilər, azam verirdi. Azam verirdi, 2-3 dənə də yağış atdı, Quranan da olsun, saat özü 7-yə qalmışdı. 2-3 dənə yağış atdı, içində də gedmişdi qəbristan. Amma mən baxdım üzünə, Allah səbir verdi, heç dedim mənə. Heç kəs risk eləyib gəlib deyə bilmirdi. Biliblər, bir gün qabaqcadan biliblər, icra hamısı bilib. Pravdum, bankomat, deyə bilmirdilər. Atışma olub, deyanıb sonra. Deyir, bir də gördüm ki, o atırları biri, dəmir, qırıntı, mətdi, nədir. Onunla deyir, bir res atdılar, bir şəhid olub. Sonra atışma sakitləşəndən sonra bölgə komandı, kimdirsə bilmirəm, Şahin. Deyir, mən gedirdim, gördüm atışma başladı. Gəldim, gördüm ki, 6 ya 7 nəfər şəhid oldu, 50 də oldu. Nə qədər də yaralı. Amma onlar 2 dəfə deyirsən, bu şeyə düşüblər, mühasirə düşüblər. Tanklarla, tanklar gəlib ki, biz müsəlmanıq, əllərində bayraq. Elə gediblər qabağa, görüblər ki, yox, ermənidir bu, atışma vaxtı təzdən qayıdırlar. Mən deyirdim ki, Əli, sən get general olarsan. Əli Nağıyev general yoxdur. Hə. Amma sonra MT-nin böyüyü Əli Nağıyevdir, familiyası adı. Hə, ona general adı verdilər. İstəyərdim ki, o bir gəlsin bizə. Əli Nağıyev, bu general. İstəyərdim o gəlsin.
Allah'ın yanında yüksəkliyə qalxdı. Generaldan üstün oldu. Şəhid oldu. Deyirdi, qoy gedim gəlim, deyir Lalə. Nişanlan, xalasına da zəng eləmişdi. Gəlib deyir, evlənəcəmi? Çox böyük, nə bilim, Allah qismət eləmədi. Əvvəl istəyib gedmişdi, nəsə düzəlmədi. Allah elə bir qismətdən idi düzəlməmək. Hər dəqiqə mənim fikrimdədir. Hara baxıram, onu görürüm. Hər dəqiqə sözün, söhbətin yadıma salıram. Elə həyətdəkilər də hamısı deyir, elə bir ki, indi əli keçəcək. Əli keçəcək yalnız, asla yerişdi, sakin. Nə deyirdin, başdı, Lalə yaxşı. Biz tanımadığımız insanlar gəlirdi onun hüzrünə. İki kişilər indi də ağlayırlar. Əlin adını eşidən kimi ağlayırlar. Nəslimizin çox fağır, sakin. Həmişə də bir şey olan ki, birinci qaçırdı. Arxada qalanda pisdi, birinci getmək yaxşıdır. Mənim sağ əlim idi də o. Sağ əlim. Əbirim, ondan nəfəs alır. Sər-sər 5-də durdu. Dedim, əli durmuşsan, çay qoyun. Biri yollar, əli, mən çay istəmirəm. Şeydi. Səhərəcən yata bilməmişəm. Səhərəcən çapalıb yata bilməm. Bayrə çıxanda da çıxdım ki, qardaşı ilə gedirdi. Çıxdım, dalıcan qapını bağlayım. Quran andı olsun, təzə ayaqqabı idi. Yenə sildi ayaqqabısın. Dedim, əli, təzədir, nəyə sirirsən bunun? Üzümə baxmadı, Quran andı olsun. Qaçdı ya bayrə ki, altın yarısı da tez gedim. Tələsirdi. O görüşəndə həmişə ağlayır. Adi bir rayona kəndə gedik, qaydanda ağlayır oradakilər üçün. Elə indiki zamanda da arsınam mən. Keçmiş zamanda yox. O elə kirozada baxırdı, bir də gördü, gözündən yaş gəldi. Uşaq şirindi, vətən də şirindi. İkisinin arasında nə bilim, ayrı seçkinliyə eləmək olmur. Quranan da olsun, olmur. Allah'a qurban ol. Dözməliyik. Bu dərd gəlibsə, dözməliyik. Allah səbir versin hamıya. Qazilərimizə sağlamlıq Allahın köməkliyinə. Şəhidlərə də rəhmət. Onlar iki qardaş olublar. Kök uşaqlar idi. Hamı onları xətrini istəyirdi. Allah bu ayda kim görürdü onları? Qucaqlayırdı, öpürdü. Belə mehriban uşaqlar olub. Çox mehriban uşaqlar olub. Nə bilim, qismət belə gətirdi. Onda pis xüsusiyyət olmayıb. Prosto özünə qapalı uşaq idi, dayanı. Təhli sevirdi. Həmişə tək gəzərdi, belə yanı. Qardaşın dostları zadı gəlirdi, gedirdi. O, heç kimə qatışmırdı. Tək, belə, nətər deyim, qapalı uşaq idi. O mənlə həmi mənim oğlum idi, həm də mənim dostum idi. Harada işləmişəm, mən kafe sistemində çox işləmişəm, həmişə yanımda olub. Həmişə yanımda olub. İndi də gedirəm, kafeyə gedirəm, burada işlədiyimiz kafeyə gedirəm. Hamı yanı heyfislənirdi, orada hamı tanıyırdı onu. Əlini hamı tanıyırdı. Hamı heyfislənirdi. Deyirdim, gələn kimi evləndirərəm. Toyun görərəm. Qismət olmadı. Mən işləyirdim. Anası zəng elədi. Saat artısı 3 olardı. Anası zəng elədi ki, tez evə gəl, əliyə nəsə olur. Gəldim, soğuşuram. İcra nümayəndələri var idi burada. JEK-in işçilərindən var idi. Deyirəm, nə olub, deyirlər, yaralıdır, nə bilim nədir. Axır dedilər, şəhid olub. Onda elə bir ki, həyat deyandı mənim üçün.